evimizin altından axan Minkənd çayı və körpüdür. Bizim bu bulaqlar məhəlləsindən belə bir ermənilər böyük bir su turbası aparıblar. Qabaqda da indi göstərəcəm. Burada böyük bir layihə planlaşdırıblar. Yəqin ki öz tərəflərinə, yəni ya Siyana, ya Görüsa su aparmaq niyyətləri olub. Əlbiz qardaş, inşallah sən də gələrsən. Bax, bu evinizdə yeni bir möhtəşəm ev tikib belə yaşayarsınız. Əzayıya buradan salamlar. Bizim yerin ortasından bir də pəlviz. Sizin yer, Dağıstan gedin, yerin ən Fatih bulağına qədər yol çəkiblər. Yoluna həmən o Fatih bulağına sarı gedirəm. Aşağıda iki turba, bu turbadır. Bu yuxarı başdakı başdan o patik bulağına su götürüblər. O böyük turbada hansı ki böyük bir şəhəri su təchizatını təmin edə biləcək hansı ki böyük turbadan söhbət gedir. Onun bir ucu da bax burdadır. Çox güman ki yuxarıdan bax bu ana
Orada onlar su götürməyə planlaşdırdılar. Yəni qabaqlar bura belə deyildi. Bunlar yuxarıda texnika gətirib bulaqları, hansı ki burada müəyyən daşın altından çıxan bəlkə də 100-dən çox bulaq var idi. İndi də yuxarılar da var deyirlər, amma bunlar birləşdirib bulağın gözünü açıb böyük genişləndiriblər. Böyüdüb genişləndiriblər. Həmən bu su da demək olar ki, bulağın suyu da çay kimi axır. Elə bir çay gedir. Bax, belə çay kimi axır. Və gəlir, tökülür. Minkənd çayına. Bu da bizim bulaqlar məhəlləsi. Bax, bu turba da aşağıdadır. Aşağıda axıra qədər gedir. Düz elektrik enerjisi istehsal edilən yerə qədər uzanır. Bunu da belə düzəldiblər ki, böyük maşınlar arxasını həmən o su gələn yerə verilək, yuxarıdan qablara su doldurmaq üçün düzəldiblər. Yaxınlaşacaq. Belə hər tərəfi o saat baxımsız basıb belə gözəl olar. Hər tərəf sudur. Hər tərəf sudur. Kulaqlar nəfəsinin hər tərəfi sudur. Buz kimi içmək olmur. Bu da bizim gözəl kulaqlar məhləsi. Dünyanın heç yerində bu boyda gür axan kulaq elə deyirəm yoxdur. Suyu o qədər bu. Elə bil ki, bir say gelir.
sənə o turba böyük turba oqlara qədər hərəki gəlibsin. Ana mənbəyi ha tərəflərini çalışacağım. Baxam, yavaş yavaş şimdi gedirəm orası. Buradan ileriye gidebilirim. Her taraf böyle boydan hündür girişkan, baldırgan alıptı. Baldırganların içine de girebilirim. Korkuram. Çünkü yara tutuş. Adamın bedeni eğer hassas değerleri hissettir edilir. Yara tutuşmaya tutuş. Soluklanır. Ona göre de Rüket edeceğim içeri. Evet, olabilir. Her tarafa böyle suyun içindedir, güzeldir. Doğrudan da mültekendir. Allah Azerbaycan eserini korusun. Allah şehitlerimize rahmet eylesin. Radilerimize tam sağlıyorsun. Bayrağımız buralarda kaldı. Buradan bırak edelim. İnşallah. Sabahlarda ayrı nə olarsa çalışacağım çəkən sizlərlə də gördüyünüzü paylaşacağım. Gelə, hələ. Hələ.